Salam hörmətli tamaşaçılar. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin həyata keçirdiyi post-neft dövründə xarici investisiyaların cəlb edilməsi layihəsi çərçivəsində növbəti video çəkilişlərimizi sizlərə təqdim edirik. Bu dəfəki qonağımız Ekonomik Beynəlxalq İqtisadi Araşdırmalar Birliyinin sədri Fikrət Yusifovdur. Biz onunla post-neft dövründə xarici investisiyaların cəlb edilməsi yolları haqqında birinci video müzakirəmizi edəcək. Fikrət müəllim, salam, xoş gördük. Salam, xoş gördük. Fikrət müəllim, ilk sualımız belə olacaq. Layihə nədən bəhs edir? Layihə adından da göründüyü kimi xarici investisiyaların Azərbaycana cəlb edilməsi, yəni post-neft dövründə xarici investisiyaların Azərbaycana cəlb edilməsinə həsr olunmuş bir layihədir. Mövzu kifayət qədər bugünün çağırışları ilə səslənir, bugünün reallıqları ilə səslənir, mövzu kifayət qədər aktualdır. Biz bu post-neft dövrünü Azərbaycan hökuməti, Azərbaycan dövləti post-neft dövrünü gözləyirdi. Yəni, post-neft dövrünün nə vaxtsa başlayacağı və bu proseslərin gedəcəyi gözlənilən idi. Və illərlədir ki, mən deyərdim ki, 2000-ci illərin əvvəllərindən, xüsusilə 2004-cü ildən sonra Cənab Prezident İlham Əliyevin fəaliyyətə başladı, Prezident keyfiyyətində fəaliyyətə başladığı bir dönəmdən sonra praktik olaraq Azərbaycanda post-neft dövrü elan edildi. Bu dövrə çox ciddi hazırlıqlar başlandı. Yəni, bax, ötən dövr ərzində, deyək ki, 2004-cü ildən bu tərəfə regionların sosial-iqtisadi inkişafını təmin edəcək İki dövlət proqramı yerinə yetirilib başa çatdı və üçüncü proqramın artıq üçüncü ili icra olunur və bu proqramlar çərçivəsində ölkəmizdə çox iri, çox böyük infrastruktur layihələri reallaşdırıldı. Bilirsiniz, post-neft dövrünün özünün bir tələbləri var. Post-neft dövründə real sektorun inkişafını təmin etmək lazımdır. Neftlə bağlı sənaye, neftlə bağlı sahə və onun inkişafı ilə bağlı məsələlər hər kəsə bəllidir. Ancaq post-neft dövrünə bir hazırlıq bir prosesi keçilməli idi. Bu, zaman tələb edirdi. Eyni zamanda, zamanla yanaşı, eyni zamanda bu kifayət qədər yatırımlar tələb edirdi. Deyək ki, bugün infrastruktur layihələrini həyata keçirmədən, enerji təchizatını lazım səviyyədə təmin etmədən, su ilə təchizatı lazım səviyyədə təmin etmədən və başqa qaz təchizatını lazım səviyyədə təmin etmədən hansı sahibkarlığın inkişafından, hansı layihələrin inkişafından ölkənin regionları üzrə söhbət gedə bilərdi. Və bu baxımdan həm yolların çəkilişi, həm enerji təchizatı, həm su təchizatı, həm qaz təchizatı sahəsində iri layihələrin, bax bu 10 il, 2004-cü ildən bu tərəfə çox böyük bir layihələrin icrasına rəvac verildi. Təbii ki, 2000-ci ilin ortalarından böyük neft pullarının gəlişi, neftin satışından daxil olan valyuta bu sahədə Azərbaycan hökumətinə böyük bir dəstək verdi. Yəni, həmən o iri dediyimiz infrastruktur layihələrinin həyata keçirilməsi böyük maliyyə vəsaitlərini tələb edirdi. Və bu vəsaitlər də təbii ki, neftin yüksək qiymətləri hesabına daxil olan valyuta gəlirləri ilə təmin oluna bilindi. Və biz praktik olaraq 10 ildən artıq müddət ərzində ölkənin bütün regionları üzrə post-neft dövründə azad sahibkarlığın inkişafına, xarici investisiyaların cəlb edilməsinə çox mümbit bir şərait yaratmış olduq. Siz bilirsiniz, bir il bundan öncəki il Azərbaycanda aqrar il, kənd təsərrüfatı ili elan olundu. Baxın, indi bax, kənd təsərrüfatının inkişafı ilə bağlı çox ciddi işlər görülür son illər ərzində. Təsəvvürünüzə gətirin ki, taxta körpü su anbarının tikilməsi, Şəmkir su anbarının tikilməsi baş verməsəydi, minlərlə hektar torpaqların suvarılmasını təmin etmək mümkün olmasaydı, biz aqrar sektorda hansı inkişafdan söhbət eləyə bilərdik. Bilirsiniz, bu investisiyaların yatırılması, bu layihələrin reallaşdırılması praktik olaraq öz növbəsində post-neft dövrünə çox ciddi bir hazırlıq idi. Və nəticə itibarilə biz post-neft dövrünün bütün o tələblərini praktik olaraq yerinə yetirmək üzrə idi ki, çox təəssüflər olsun ki, bəzi siyasi səbəblərdən, bizdən asılı olmayan səbəblərdən neftin dünya bazarında qiymətləri kəskin şəkildə 2014-cü ilin ortalarından başlayaraq kəskin şəkildə aşağı düşməyə başladı.
Bəli, biz gözləyirdik ki, bunu hər kəs gözlədiyi kimi Azərbaycan hökuməti də gözləyirdi ki, nə vaxtsa bu qiymətlər tarix boyu necə ki qalxıb enibdi və bu eniş bizdə də demək bu eniş nə vaxtsa baş verəcəkdi. Ancaq qiymətlərdə kəskin demək aşağı düşməsi, qiymətlərin kəskin şəkildə aşağı düşməsi, qiymətlərdə ciddi azalmaların baş verməsi, neftin qiymətlərinin dünya bazarlarında bu şəkildə dəyişməsi prosesini yaxın bir neçə ildə biz gözləmirdik. Bunun dediyim kimi siyasi səbəbləri, onun iqtisadi səbəblərindən daha çoxdur. Bilirsiniz, Ukraynanın şərqində gedən hadisələr, o Krımın Krımla bağlı olan münaqişə, Rusiya və Ukrayna arasında olan münaqişə, Qərbin bu məsələlərə münasibəti, xüsusilə Amerika Birləşmiş Ştatlarının bu məsələlərə münasibəti, nəticə itibarilə Rusiyaya qarşı tətbiq olunan iqtisadi sanksiyalar və Rusiya böyük neft hasil edən bir dövlət kimi ona qarşı tətbiq olunan o sanksiyaların sırasında neftin qiymətlərinin demək süni şəkildə aşağı salınması prosesi də baş verdi və bu ilk növbədə yenə deyirəm siyasi motivlərə söykənmiş bir azalma idi. Təsəvvürə gətirin, 2 ildən artıq bir müddət ərzində böyük bir beynəlxalq təşkilat, OPEC adlı bir təşkilat, hansı ki, ən iri neft hasil edən ölkələri özündə birləşdirir, dəfələrlə bir araya gəlib neftin hasilatını deyək ki, ortada bazarda olan bir 1,5-2 milyon bəzi hesablamalarla artıq neftin hasilatını azaltmaq, barel neftin hasilatını azaltmaq istiqamətində qərar qəbul edə bilmir. Çünki bu qərarın qəbul edilməsi belə heç məsələnin yenə də müsbət həlli demək deyil. Çünki Qərbin bu məsələyə münasibəti, xüsusilə Amerika Birləşmiş Ştatlarının, dünya iqtisadiyyatının 4-dən 1-nə sahib olan Amerika Birləşmiş Ştatlarının bu məsələyə münasibəti, yəni siyasidir. Və bunu bizim prezidentimiz cənab İlham Əliyev də bir neçə çıxışlarında bu neftin qiymətləri ilə baş verən olayların siyasi motivlərə söykəndiyini qeyd elədi. Onu hər kəs bilir ki, bu belədir. Lakin bu qiymətlərin, bu proseslərin bu qədər davamlı olacağını da heç kəs gözləmirdi. 2014-cü ildən ortalarından qiymətlər kəskin şəkildə aşağı düşdüyü bir tədirdə hər kəs düşünürdü ki, bu bir 6 ay, 1 il çəkər, 1 ildən sonra adətən qiymətlərdə artıq sabitlik əmələ gələ bilər. Lakin bir il keçəndən sonra bəlli oldu ki, bu proses çox uzun çəkəcəkdir. Yəni, bunun sonu görünmür. Yəni, bu münaqişə nə qədər uzanırsa, bu proses də bir o qədər uzana bilər. Ona görə Azərbaycan hökuməti 2015-ci ilin ortalarından praktik olaraq post-neft dövrünü elan elədi. Və bu post-neft dövrünü elan etməklə öz islahatlarını, iqtisadi islahatlarını başladı. Bax, bu islahatların tərkib hissəsi kimi xarici investisiyaların Azərbaycana cəlb edilməsi, Azərbaycanın real sektoruna, qeyri-neft sektoruna investisiyaların qoyulması çox bir aktual bir mövzuya çevrildi. Bax, bundan da doğan, bundan da irəli gələn bizim bu Papu mövzunu seçməkdə, məhz Papu mövzuda layihəni demək yerinə yetirməkdə məqsədimiz həmən bu aktual məsələni olduğu kimi əks etdirmək və bu layihəni reallaşdırmaqla ölkəmizə, dövlətimizə, hökumətimizə hansısa bir yollarla, yəni bizim apardığımız tədqiqatlar yollarına, apardığımız təbliğat yolu ilə müəyyən investisiyaları, xarici investisiyaların cəlb olmasına nail olmaqdan ibarətdir. Biz Fikrət müəllim, layihə çərçivəsində görülən işlərlə bağlı məlumat verdiniz. Görülməsi nəzərdə tutulan işlər hansılardır? Layihə çərçivəsində biz çox işlər demək ki, görməyi nəzərdə tutmuşuq. Hətta bir demək ki, bunlar birinci növbədə investisiya demək ki, xarici investorların Azərbaycana gəlişini təmin edə biləcək işlərdir. Bununla biz bağlı Rusiyanın Sankt-Peterburq şəhərində bu yaxınlarda iş adamları ilə bir geniş görüş keçirdik və o görüş zamanı biz həmin iş adamlarına Azərbaycanda aparılan iqtisadi islahatların, post-neft dövründə aparılan iqtisadi islahatların mahiyyətini çatdırdıq və ölkə başçısı tərəfindən qəbul edilən son qərarların demək məğzini açıqladıq və bugün Azərbaycanda mövcud olan demək biznes mühitinin, investisiya mühitinin incəliklərini onlara çatdırdıq. Siz inanırım ki, görüş nəticəsində aparılan o müzakirələrdə, bu açıqlamalarda biz praktik olaraq çox şeylərə nail olduq və inandıq ki, həmin insanlar, o iş adamları Azərbaycandakı biznes mühiti barəsində çox az məlumatlıdırlar.
və hətta bizim deyək ki, Cənab Prezidentin keçən ilin sonlarında qəbul etdiyi bir neçə qərarlarla bağlı verdiyimiz açıqlamalar onları bir qədər də çox təəccübləndirdi ki, yəni bu qədər də belə geniş meydan Azərbaycanda xarici investisiyalar üçün açılıbdır. Bütün səviyyədən olan yoxlamaların dayandırılması, ondan sonra 2 il müddətinə, sonra demək lisenziyaların verilməsində sahəsində aparılan çox ciddi sadələşmələr, sonra demək ki, iş adamlarına, investorlara mani ola biləcək bir problemlər varsa, o problemlərin həlli üçün xüsusi apellyasiya şuralarının yaradılması, investisiyaların təşviqi, yəni bunun üçün çox sadə bir yolla hansısa bir təşviq sənədini əldə etmək edilməsinin mümkündüyü, eyni zamanda ixrac olunan ixracın təşviqi, yəni hansısa bir məhsul, hansısa bir iş adamı xaricə satırsa, ixrac edə bilirsə, onun müqabilində dövlətin büdcəsindən müəyyən demək vəsaitin alına bilməsi. Bax, bu mühiti biz onlara çatdırandan sonra gördük ki, onların baxışlarında bir əsaslı şəkildə bir dəyişikliklər baş verdi. Və eyni zamanda layihə çərçivəsində biz bu yaxınlarda demək Azərbaycanın iki rayonunda deməli İsmaili rayonunda və Ağsu rayonunda iş adamları ilə görüşdük və onlara bugünkü reallıqları bir qədər də açıqladıq. İndi onlar bizim cəmiyyətdə yaşayırlar, bizim cəmiyyətdə gedən prosesləri izləyirlər. Ancaq iqtisadi baxımdan bu məsələlərin bir qədər də incələnməsi, açıqlanması, onlara başa salınması, onların maarifləndirilməsi mən də sevindirəm ki, kifayət qədər rol oynadı onda ki, biz yaxın gələcəkdə bu adamların özlərinin həm vəsaitləri, həm ola bilsin ki, xaricdən hansısa bir tərəf müqabillər tapıb cəlb edib, müştərək bir işlər görüb, müştərək bir layihələr həyata keçirmək yolu ilə Azərbaycan iqtisadiyyatına bölgələrdə investisiyaların yatırılmasına nail ola bilərlər. Mən hesab edirəm ki, bax, bu baxımdan layihəmiz çox aktual bir mövzuya həsr olunubdur və bu günün bugünkü tələbləri ilə tam səsləşən bir layihədir və bu layihənin icrası ilə biz öz qarşımıza məqsəd qoymuşuq ki, nə qədər mümkündür, daha çox fayda verə bilək ki, Azərbaycana xarici investisiyalar gələ bilsin. Layihənin icrası nəticəsində müsbət dəyişikliklər gözləyirsinizmi? Təsiri nələr ola bilər? Hansı müsbət dəyişikliklər ola bilər? Təsir ilk növbədə, bax deyirəm, bu iş adamları ilə apardığımız maarifləndirici o təbliğatı işlərdə biz xüsusilə, məsələn, mən bayaqki söhbətimdə də vurguladım məsələn. Rusiyada bizdən biraz uzaqda olan, bizdə gedən proseslərdən bir qədər az məlumatı olan, burada qəbul olunan qərarlar haqqında bilgisi olmayan insanlarla söhbət elədik və bugünkü mühit barəsində onlara geniş bir təfsilatı, bir açıqlama verdik. Və mən özüm o insanların nə qədər heyranlıqla bu prosesləri qarşıladıqlarının şahidi oldum ki, yəni doğrudan da mı ki, məsələn, Azərbaycanda investor üçün, sahibkar üçün o qədər geniş bir meydan açılıbdır ki, burada hətta yoxlamaları da müəyyən bir müddətə dayandırıblar. Lisenziyaların verilməsi sahəsində böyük bir sadələşmə, yəni hansısa gedib kimisə qapısını döymək lazım deyil. Sadəcə olaraq bir qapıdan bir pəncərə sistemi ilə müddətsiz lisenziya almaq mümkündür. Bu fəaliyyət üçün əsas şərtlərdən biridir. Digər tərəfdən o investisiyaların təşviq sənədinin özü nə qədər sadə bir yolla alınır. Yəni Azərbaycan 5 bölgəyə bölünübdür. O bölgələr üzrə layihələrin də ümumi istiqamətləri göstərilibdir. Hər bir iş adamı, hər bir investor seçimini edib, yəni hansı layihəni reallaşdırmaq qərarını verə bilər və bunun əsasında da təşviq sənədini alıb saylı günlər ərzində İqtisadiyyat Nazirliyindən fəaliyyətinə başlaya bilər. Əgər təşviq sənədini o əldə edirsə, o demək bir çox güzəşlərin sahibi olmuş olur. Həm layihəsini reallaşdırarkən gətirəcəyi avadanlıqların vergilərdən, gömrük vergilərdən azad olunması, həm fəaliyyəti ilə bağlı müəyyən vergilərdən, güzəşlərinin tətbiqi sahəsində çox böyük demək, imtiyazlar almış olacaqdır. Və təbii ki, bu imtiyazların mövcud olduğu bir şəraitdə. Üstəgəl, sahibkarlığa yardım dövlət fondunun vasitəsilə çox güzəşli kreditlər ala biləcəkdir investor. Bax, bütün bu şərtlər hamısı, bu imtiyazlar hamısı təbii ki, həm daxili, həm xarici investorları vəsait yatırmağa, iş yerləri açmağa, yəni istehsalla məşğul olmağa daha çox həvəsləndirir və layihəmizin də başlıca məqsədi ilə bundan ibarətdir ki, biz həm daxili, həm də xarici investorları bu ölkə iqtisadiyyatına
onun bölgələrinə, onun ayrı-ayrı sahələrinə, bölgələr üzrə ayrı-ayrı sahələrinə investisiya yatırsınlar və biz nəticə itibarilə bu gün aparılan islahatların o başlıca məqsədinə qısa zaman içərisində nail ola bilər. Yəni, bu, Azərbaycan iqtisadiyyatının neftdən asılılığını mümkün qədər az zaman bir kəsiyində optimal bir həddə qədər yenilmək bir demək vəzifəsidir ki, bu qarşıya qoyulubdur. Hökumət bu istiqamətdə bilirsiniz çox ciddi addımlar atır və hələ yaxın aylar ərzində, yaxın illər ərzində mən hesab edirəm ki, bu islahatlar bir qədər də dərinləşəcəkdir, bir qədər də qabağa gedəcəkdir ki, bu islahatların sürəti, yəni gözləntilər daha tez əldə olunsun. Çünki bilirsiniz, neftin qiymətlərinə etibarı yoxdur. Bu bir tərəfdən son olaylar bunu hər kəsə sübut elədi, göstərdi ki, neftin qiymətlərinə etibarı yoxdur. Çünki baxın, iqtisadi motivlər bir qıraqda qaldı, bir kənarda qaldı. Siyasi motivlərlə neftin qiymətləri 2 il yarımdır. Bütün neft ölkələrini praktik olaraq çox acınacaqlı bir duruma salıbdır. Digər tərəfdən hələ bilmək olmaz. Elə bu proseslər gedə-gedə digər tərəfdən qapını döyən bir başqa bir məqam alternativ enerji mənbələridir. Yəni artıq alternativ enerji mənbələri ortalığa çıxandan sonra praktik olaraq neftin qiymətləri ətrafında siyasi motivlər var və yaxud da yoxdur, bu artıq keçib ikinci məsələ olacaqdır. Çünki alternativ enerji mənbəyi öz sözünü demiş olacaqdır. Təsəvvürünüzə gətirin ki, artıq 2017-ci ildən bir sıra böyük avtomobil sənayesi müəssisələri həm Yaponiyada, həm Avropada artıq elektromobillər istehsalına kütləvi şəkildə elektromobillər istehsalına başlayır. Bu elektromobil 15 dəqiqə ərzində elektrik qidasını alandan sonra 400-500 km yol qət eləyəcəkdir. Təbii ki, təsəvvürünüzə gətirin ki, belə olan halda o tələbat necə dəyişəcəkdir bazarda. Yəni, bu yanacaqla, benzinlə işləyən